Hər kəsə salam, Gün TV kanalıma xoş gəlmisiniz. Müğənnə Aysun İsmailovaya möhtəşəm hədiyyələr gəldi. Aysun İsmailova həmin görüntüləri isə sosial media hesabından paylaşıb. Sözü gedən video görüntünü təqdim edirəm. Buyurub izləyə bilərsiniz. Kanalıma abunə olmağı, videolarımı like etməyi unutmayın. Dostluq çox başqa bir şeydir və yaxşı dostlar yaxşı insanlara nəsib olur. Mən Tornado restoranının rəhbərliyinə və bütün heyətə, kollektivinə çox təşəkkürümü bildirirəm. Qızımın gəlişinə belə gözəl hədiyə göndəriblər. Çox-çox var olun, minnətdaram, öpürəm səni. Çox sağ ol, əmi, var olasın, həcət.